sürətlə davam edəcəyik. Bizə bir şikayət var idi. Bir təhsil müəssisəsində müəllimlər işlərini itirmək təhlükəsindən üz-üzə qalıblar. Məhdudiyyəti olan şagirdlərlə bağlı bir tədris müəssisəsidir, amma şagird qıtlığı ona gətirib çıxarır ki, həmin təhsil müəssisəsi bağlansın. Bəs o təhsil müəssisəsi bağlanarsa, o müəllimlərin aqibəti necə olacaq? Biz elə süjeti çəkərkən, çəkdiyimiz müddətdə aidiyyatı qurumunun nümayəndəsi özünü yetirdi və biz oradan son məlumatları əldə edə bilmişik. Gəlin, baxaq. Bakı şəhər 219 saylı evdə məktəb təhsil müəssisəsinin müəllimləri onlara şagird verilməməsindən, məktəbin demək olar ki, fəaliyyət göstərməməsindən şikayətçidirlər. Fiziki məhdudiyyətli uşaqlara dərs keçən müəllimlər mövcud vəziyyətin səbəbini bilmək istəyirlər. Dərs ili başlayıb müəllimlər gəlirlər, heç birində əksəriyyətinin sıfır saatıdır və yenə də bizim məktəbə şagird göndərmirlər. Sual verəndə ki, niyə görə səbəbini bilmirik. 80 ildən çox fəaliyyət görsədən məktəb indi qalıb şagirdsiz. Müəllimlər adiyyəti qurumlara müraciət etdiklərini, lakin tutarlı cavab ala bilmədiklərini deyirlər. Düşünürəm ki, haqqımız bir müəllim olaraq, ziyalı olaraq tapdanır. Həm Bakı Baş Təhsil İdarəsi, həm agentlikdə olmuşuq, təhsil nazirliyində olmuşuq dəfələrlə yazılı şəkildə müraciət etsək də, bizim işimizə laqeyd və barmaq arası baxılıb. Nə üçün biz sıfır saatda qalmalıyıq? Niyə bizim 2-3 saatlə, illərlə, 4 ilə yaxındır ki, biz bu əziyyəti, zilləti çəkirik? Gedirik idarəyə, deyirlər ki, məktəb bağlanacaq. Məktub gəlir, deyir ki, hələ qərar yoxdur. Əziyyəti kim çəkir? Biz müəllimlər. Yəni 2 saat, 3 saat dərslə 20 ilə 30 ilin müəllimləri əziyyəti çəkir. Heç minimum əmək haqqı eləmir. Əvvəz göndərdikləri məktəbə də gedəndə, orada da deyirlər ki, bizə şagirdimiz yoxdur. Siz gələ göndərmirlərsə, şagird də göndərsinlər ki, biz sizə şagirdlə təmin eləyək. Özümüzün də ki, əsas məktəbində də ki, şagird ümumiyyətlikdə deyildi ki, rəsmi surətdə deyildi ki, bu illərim ümumiyyətlikdə qəbul olmayacaq. Məktəbimiz hələliyə fəaliyyət göstərir, amma nə vaxta kimi o da bilinmir. Biz xüsusi qayğıya ehtiyacı olan uşağın evinə gedirik, vəziyyətmə baxın, bu vəziyyətdə təhsil verirəm. Sizcə haqdır bizim vəziyyətimiz. Təhsil verən var, təhsil alan bizə verən yoxdur. Adam tapınırıq ki, ona təhsil verir. Çəkiliş etdiyimiz vaxt Bakı Şəhər Təhsil İdarəsinin Təhsil Keyfiyyətinə Nəzarət Dövlət Sektorunun müdürü Anar Mustafazadənin gəldiyini gördük. Qurum rəsmisi bildirdi ki, gəlişinin səbəbi mövcud vəziyyətlə bağlı iclas keçirmək, həll yolunu tapmaqdır. Bu riskin qarşısını almaq məqsədinə mərhələli şəkildə artıq 3 ildir ki, birinci sinifə qəbul prosesi bu məktəbdə aparılmır və mərhələli şəkildə bu proses yəni məktəbin son nəticədə, yəni açıq demək lazımdır bu məsələ çəkmək, son nəticədə məktəb müəssisə olaraq bağlanacaq. Amma müəllimlər işsiz qalacaqmı? Xeyr. Müəllimlər digər təhsil müəssisələrinə mərhələli şəkildə, yəni birdən-birə yox, yəni burada kifayət qədər hal-hazırda 128 müəllim var ki, təhsil müəssisəsində fəaliyyət göstərir. Və mərhələli şəkildə digər məktəblərə yerləşdiriləcəklər və dərs saatları ilə də təmin olunacaqlar. Ümid edirik ki, problem Anar Mustafazadənin dediyi kimi həllini tapacaq və müəssisə bağlansa da müəllimlər işsiz qalmayacaq. Mənə bilirsiniz nə maraqlı gəldi? İndi özümü araşdırmamışam deyə özüm üçün qaranlıq qalan məqamlar var. Sadəcə olaraq bu axır vaxtlarda bilirsiniz də bu yəni kör-kör gör-gör çox uşaqlarda diqqət dağınıqlığı, autizm sindromu, nə bilim belə problemli uşaq, danışma qabiliyyəti çətin olan və o qədər mən ailə tanıyıram ki, belə problemləri olan uşağı qoymağa məktəb tapmırlar. Necə olur ki, indi o məktəbə gələn uşaq yoxdur? Bəlkə xəbərləri yoxdur, bəlkə bilmirəm orada hansı problemlər var. Amma sözün həqiqi mənasında özəl məktəblərə qoyanlar var, Nazim. Amma özəl məktəblərin qiyməti də o qədər əl çatan deyil, ha, sənə onu da deyim. Yüksək qiymətlər, bəli, bəli. Çox yüksəkdir bu cür problemləri olan uşaqların qəbulu amma özəl məktəblərdə. Bir dövlət müəssisəsinin belə bağlanması yaxşı hal deyil. Özü də bu cür, yəni, xüsusi qayğıya ehtiyacı olan uşaqlarla bağlı.
Məncə bununla bağlı başqa kampaniyalar aparmaq lazımdır ki, insanların məlumatı olsun və uşaqlarını ora yönləndirsinlər. Bəli. Çünki mən o qədər ailə tanıyıram. Şey məsələsi evdə var, təhsil söhbəti də var. Bəzi məktəbləri gedirsən, məktəbdə var ki, evdə gedib dərs deməlidir. Onun da əksəriyyətinin adı gedir. Heç gəlib maraqlanan da yoxdur uşaqlarına. Mən nə qədər elə ailə tanıyıram. Gedənlər var, müəllimlər də var. Orada müəllim də gedənlər də var, amma getməyənlər də var da. Bir məsələ var da. Xüsusilə kəndlərdə filan. Bu elə bir ərazidə yerləşə bilər ki, hamının yolu yaxın olmasın. O da ola bilər. Onu deyirəm də ki, özüm bilmirəm deyə nəsə açıqlama, amma bilirəm ki, belə məktəblərə ehtiyacı olanlar var. Ola bilsin, o yerləşdiyi ərazidə çox tələbatlı deyil, bəlkə bilmirəm. Niyə müəllimlərin dərs saatlarını azaldıblar? Dedi, orada aidiyyət qurumu nümayəndəsi qeyd edir ki, mərhələli şəkildə yerləşdiriləcəklər bu digər təhsil müəssisələrinə. Amma bu artıq vaxt alacaq. Yəni bu hamının eyni vaxtda köçürülməsi demək deyil. Bu da çətin olacaq onlar üçün. Cəmaatın krediti, borcu, xərci, onlar necə olacaq onların axırı, mən bilmirəm. Ona görə deyirəm ki, biraz hansısa bir formada bəlkə reklam deməyim də, yəni insanlara məlumat verir. Bəlkə heç çoxunun məlumatı yoxdur ki, elə bir məktəb var, ora getmək lazımdır. Ya, çətin məsələdir, valla.